Bu ağaçın 6 ay yaptığı bu proses seçilir. Bu prosesin demirine çıkartılmasına, bütün maksasının demirine satılmasında övüş dolu olan jurnalistler Aytan Hanım, Kur'an Hanım, Selma Hanım başta olmakla azadlık gazetine, Meydan TV'ye, Azadlık Radyosu'na bir de hususuyla ve hamınıza dəvət edilən həmin kanala baxasın, Kur'an TV'yə onun təsisi Gəlmən Zahidə başqa olmağına o kollektivə təşəkkür edirəm. Qeyd etmişdim ki, Nardaran hadisəsi sıradan bir hadisə deyil. Əgər Nardaran hadisəsinə qiymət vermək istəsək, Nardaran hadisəsində iştirak edən Müsəlman Birliyi Hərəkatının təsisçilərinin və yaxud azad surətdə bu mübarizə prosesində qoşulan insanların düşüncələrinə, fikirlərinə, əqidələrinə baxanda bu hadisənin düzgün qiymətini vermək olar. Məsələn, bu fonda ayın 21-i ya 20-sidir dekabr ayının Müsəlman Birliyi Hərəkatının əsas təsisçisi həm də mətbuat katibi Əbəlfərd Bünyərov haqqında bir kəmə söz demək istəyirəm. Bilirsiniz ki, Hacı Əbəlfərd Bünyərov 26 noyabrdan qaba bizim televiziya vasitələri ilə iddiam olunmağımızdır. Cəmiyyətdə qorxu vahiməsi yaratmışdılar. Bizi terrorist kimi, İslam xilafətini yaratmaqda, terror törətməkdə, digər cinayət əməllərində televiziya vasitələrinə susturuldu. Həmin vaxtı cəsarət nümayiş etdirir. Hər insanın cəsarət edə bilmədiyi addımı atan həmin Əbəlfərd Bünyərov evinin qapısını Hüseyn tərəfdarlarının Azərbaycanda şərə qarşı, zülmə qarşı mübarizə aparan insanların üzünü açdı. Əsli, həqiqi Hüseyncinin mahiyyətini, özə məhərrəmli səfər haqqını nümayiş etdirir. Və ən böyük, indiyənə qədər deyərdim ki, ən böyük yük, çətinlik hamısı o şəxsin üzərində olur. Evin yiyəsidir, onun orada ailəsi var idi həmin hadisələr baş verəndə. Körpə uşaqlarına qədər qorxub, yoldaşına qədər güllə, rezim güllələr vururlar. Qorxuzurlar ailəsini. Özü haqqında yəqin ki, qismən də olsa məlumatınız var, ona çox xüsus işləndirir. Əbəfəz Bünyadov bunu kesin dəfə deyildi. Mən maşında elə bilmişdim ki, o rəhmətə gedir. Və neçə günlərdə eləmişəm, Hacı Əbəlfərd şəhid olmuş. Yəni, onu Allah saxlayır. Mən dəfələndiyini də deyirəm, o bizim canlı şəhidimizdir. Canlı şəhidimizdir, Əbəlfərd. Bunlar o qədər yedi xislətliydilər. Həmin Əbəlfərd Bünyadovu döydülər, başını patlatdılar, bələninə güllə vurdular, şişəs etdilər, üstüz etdilər. Buna dözməyərək onun sinəsinə çöküb ona şərab sizdirmək. Arar sizdir məsələn. Qılımın həddədə bu insanlığa sığmayan şey. Bu əsli mahiyyəti bir şey. Hakimiyyəti siması. Çünki bugün Azərbaycan hakimiyyətini güc strukturları saxladığına görə, güc vasitəsində qorunduğuna görə, deməli bu hakimiyyətin siması güc strukturlarıdır. Başqa deyil. Güc strukturları nəyi nümayiş etdirirlərsə, hakimiyyətin siması həmin simadır. İndi təsəvvür bu adamın ruhiyyəsinə bax. Adamı döyüblər, işkəncə veriblər. İflis nəzəri salıblar. O qədər sürülər edirlər. O bu gün evdədir. Çətin vəziyyətdədir. Ona deyirlər ki, necə oldu? Deyir ki, baxın, bax budur. Bu narlarına əzəmətli deyən hasadı budur. Deyir Allah, 38 il istəmiş də əyağımla yeriyə bilirdim. İndi istəmir, yerməlidir. Bu ruhiyyə. Və hamında mübarizə aparmağa, möhkəm olmağa dəyir. Yəni, narların hadisəsi. Narların hadisəsindən qabaq olmadan. Hamısı yetkin insanlara mübarizdir. Kimsə bizə deyənməz ki, kimsə deyirlər ki, özlərini yandırdılar və ya bu təhlükə doğru getirə deyil. Mən sahəsi başlar deyirəm. Mənim şəxsən əlacım yoxdur. Mən rəhbərim, sərbərim, Həzrət Hüseyn əleyhissalamı necə bir zamanlar məcbur edir Kərbalaya saldılar, həmin o məktəb, məktəbin davamçılarına da məcbur edir Nardaran saldılar. Bunu əmin ola bilərsiniz. Niyə? Çünki Nardaran hadisəsi baş verməmişdən qabaq bu hakimiyyət bizə bir seçim yeri qoyur.
təslim deyəcəm, indi təslim, yəni polisə təslim olmaqdan söhbət gedir. Onlar onu istəmir. Ümumiyyətlə, məni təslim olmaq da dəvətlənməkdir. Çünki nə vaxt polisə çağırıblar, milli təhlükəsizlik nazirinə çağırıb, özüm getmişəm. Ona bilə ki, mənim çəkinəcək yerim yoxdur. Sözüm də demişəm. Bunlar nə istəyirlər? İki kere arasında görmüşlər. Razılaşmazam bu hökumətə. Baş əyməlisən bu hökumətə qabağa. Təslim olmazam bu hökumətə qabağa. Ya olacaq, ya da ki, bax, bu cəza olacaq. İkinci yol qoymamışlar. Biz Həzrət Hüseyn əleyhissalamın o ki, deyirdi, mənim kimilər, demirdi Hüseyn ibn Əli, deyirdi, mənim kimilər Yezid kimilərlə beyət eləmir. Biz bir kəlmə dedik, necə Həzrət Hüseyn dedi, Yezidə beyət haramdır? Biz də qəti formada deyir ki, bu hakimiyyətə itaat eləmək, bu hakimiyyəti qəbul eləmək haramdır, bir mənalı olar. Bir mənalı olar. Və o cəzanı ona görə bizə vermək istəyir. Baxın, nə qədər nadaran hadisəsi bu məsələlərdə cəmiyyətin oyanışı üçün mühüm rol oynadı. Bizə, bəli, ağır işgəncələr verdilər, qanımızı tökdülər, qardaşlarımızı şəhid etdilər. Hər bunlar oldu. Amma əslində bunlar bizim üçün böyük bir dəyərdir. Həqiqətən böyük bir dəyərdir. Bu tarixə oxuyanda insan çox az hadisələr Kərbəla hadisəsinə oxşadığı olur. Çox az hadisələr. Amma bizim hadisədə sırf Kərbəla hadisəsində böyük oxşarlıqlar var. Və mən hətta bunu deyim ki, həyatımda indirə qədər, bu günə qədər sizlərə, bax bu məhkəmədə 17 nəfər bu zalda iştirak edir. Ölkə bizim əncəyiniz ilə mübarizə aparanlar, ölkə xaricində bizim səsimizi atdıranlara, hamınıza qiftə edirəm. Niyə qiftə edirəm? Ey, kəş deyirəm ki, burada bax analar var, burada mübariz insanlar var, bacılar var. Ey, kəş deyirəm ki, mən sizin yerinizdə olam. Ey, kəş. Öz yerimdə yox, sizin yerinizdə olmanı istəyərdim. Bilirsiniz niyə? Siz öz əməllərinizlə nəyə deyirsiniz? Xüsusilə 17 nəfər və digər məhbuslar ki, narlara məhbuslardır, digər işgəncə görmüş insanlar, xüsusilə valideynlər, analar, bacılar nə deyirlər? Bununla onu deyirlər ki, təsəvvür edin, hamının arzusu var. Ey, kaş, 1400 il bundan qabaq Hüseynin yanında olan. Qoymaz o 73 nəfərlə 30 min qabaq tək qalsın. Bunun arzusudur. Vicdanlı insanların arzusudur ki, nəinki İmam Hüseyin təkcə, məzlum insanların qabağın yanında olan. Bu hamımızın arzusudur. Zamanın, tarixin bütün səhifələrini oxuyun. Həmin vaxtda vicdanlı insanlar məzlumların yanında olmağı arzu edir. Bu elə belə arzu deyil. Amma. Siz nə deyirsiniz bu nəmərlərdə? Və sizin simanızda Azərbaycanın əziz, qeyrətli namusu babı qardaşlar. Siz onu deyirsiniz. Baxın, mən onu öz sərək deyirəm. Siz deyirsiniz ki, biz bir ruhani, bir ilahiyyatını qorumaq üçün 4 dənə şəhid edir. Qanlan keçdik, həbsxanalara düşdük, zülmə məruz qaldıq, yanında olduq. Bu o deməkdir ki, Hüseyn ibn Əliyə bu bir dənə çağırışdır. Hüseynə deyirsiniz ki, Hüseyn can, o adi bir ruhanı ona qəbul eləmişdir, sənə görə çox şey gəlir. Sənə görə çox şey gəlir. Bizim ümumiyyətlə müqayisəmiz yoxdur, ona görə deyirəm ki, sizin durduğunuz yer çox müqəddəs bir yer. Sizin durduğunuz yer çox müqəddəs bir yer. Bizim artıq neçə illərdir mübarizədə, zindanlarda mübarizəmiz davam edir. Hətta bizi döyüb işləndə verənlərdə də deyirdim onlara, siz də sinəməmsiniz. Əslində bizim məqsədlərimizə bir çatdırırsınız. Əslində bizim şuarlarımıza, çıxışlarımıza uyğun bizə uyğun hərəkətlərimiz. Siz üçüncü yolu seçsəydiniz, bizi seçdirə bilsəd, onu olardı. Biz nə deyirik? Biz bir düstur düzmüşük. Azərbaycan xalqının xilasının yolunu demişik. 2013-cü ildə. Biz ya meydanda, ya zindanda. Üçüncü yolu yoxdur. Qaçış yolu yoxdur. Bu yolun adı şəhadətdir. Şükür olsun Allaha, Allah da Allah bu mövqədə, bu düsturda sədaqətimizi qoruyur. Neynədilər? Meydanda idik, saldılar zindana. Allah nəsib olsa inşallah yenə meydanlar olur. Meydanın məqsədi bu deyil, aksiyalar eləmək. Məqsədimiz bir etəcə meydan. Meydan o yerdir ki, zülmə qarşı mübarizə aparır. Onlar da bir adam ölkə xaricində mühazirətlədir. Hakimiyyəti ifşa edir, onun zülmünü asır, o da meydanda. Meydan mənası bu deməkdə etsin, aksiya olunsun. Aksiya onun bir növüdür. Yəni, bəzən səhv paylaşırlar bizim fikirlərimizdə. Elə bilər biz meydan deyəndə, hələ plakat alıb və ya dübünkə
taxta alıb nədə çıxıb mübarizə aparır. Xeyr, belə məqsədimiz budur. Məqsədimiz yəni zülmlə barışmayıb mübarizə aparan insanlar. Və əmin olun, əmin olun ki, bu mübarizəni mən çox keçmişdə vəd edirəm sizə. Gələcəyi, uzun gələcəyi verim, yaxın gələcəyi vəd edirəm sizə. İnanın, baxın, inşallah görəcəksiniz ki, bu prosesdə bu xalqı uğura doğru aparacaq. Saadətə doğru aparacaq. Ona öz azadlığın dadını daddıracaq, əmin olun. Bir gün xalq göz yaşı axıdacaq, öz hakimini seçəcək. Öz hakimi seçib, öz hakimi danışanda göz yaşı axıdacaq ki, biz bu günlər gün yaşayırız. Ədalət Azərbaycanda bərpa olacaq, buna əmin olun, bu Allahın vədidir. Əziz İslam Peyğəmbərimiz buyurur ki, ədaləti cəmiyyəti bürüyən hakim düşmənə qalib. Ədaləti, cəmiyyəti büyüyən hakim, düşmənə qalib. Niyə biz axı 25 ildir və ondan da çox mənfur, çox az sayılı olan bir ermənilərin qarşısında məğlubdur? Niyə? Niyə bu xalq məğlubdur? Cavab sadədir, sadəcə ədalət yoxdur. Bu ölkədə ədalət olsa, and olsa ona çoxdan biz Qarabağda almışdır. Hələ tarixi torpaqlarımız ki, deyirə, dəfələr ilham edir. Onlar da alır. Əgərlə deyil, istəməklə deyil, istəsək, yox belə deyil, almalıydı. Tüm ədalət yox. Hökumətdə ədalət yox. Mən bütün məsuliyyətimlə deyirəm. Əvvəllər, xüsusilə burada 26 növə qarşı baş verməmişə qədər, cümanım zər az da olsa fəaliyyə itibarilə inanırdım ki, bəlkə bu hökumət islahat aparar. Bu hakimiyyətin islah eləmək olar. Xalqın təzqi ilə, etirazlarla, tənqidlərlə, nəsə özün düzəldəmlə. Əslində, yəni, belə deyək, biz islahatı düşündəli bir insandır. Sərt tənqidimizin nələ məqsədlərinə biri budur ki, hakimiyyət məcbur olub islaha geçsin. İslahatçılığı özünə məqsəd budur. Amma bandatlərə düşəndən sonra, və bəyat qeyd elədim, hakimiyyətin siması bandatlə olduğuna orada elə şeylər gördüm, elə şeylər yaşadım, bəzən onu dilə gətirmələm istəmirdim. Onları görəndən sonra mən bu məqsəd, özümə hədəf seçdim nəyi və xalqıma da deyirəm, onu da sizə hədəf seçdim. Bu hakimiyyət islah olmuş. Bu hakimiyyət yalnız bu xalqın qanına atmaq. Gedi tezi mən sizə əmin edirəm, bu xalqın qanına atacaqdır. Mən bandatilə girəndə islahatı düşündəsində girmişdim. Çıxanda inqilabı düşündəsində olmaq. Silahlı inqilabdan söhbət gedir. Demokratik, sivil inqilabdan söhbət. Bugün Azərbaycan xalqı bu inqilaba hazırlaşmalıdır. Sivil, demokratik inqilaba hazırlaşmalıdır. Və xahişim var sizlərdən. Dedim, bizim sözümü satdırın bazılarımıza, qardaşlarımıza. Artıq şəhadət qüsurlarını alın, yaşayın. Şəhadət qüsurunu yaşayın. Xahiş edirəm, kəfən alın özünüzə. Kəfənlərinizi hazır edin evlərinizdə. Bu artıq bir dövrdür, zaman da artıq gəlib çatıb, yetişir. Bu xalq bunu verməsə, mümkündür qələbə çatıb. Və əmin olun ki, Allah bu xalqı o lütfü verəcək. Gəldilər Allahın əlindədir. Gəldilər Allahın əlindədir. Bu günləri elə deyirsiniz ki, bu nadran prosesidir, bu insanlar axın-axın gəlir. Niyə görə olun? Bunun yeganə səbəbi Allah. Mən əqidəm, inandığım Allah heç vaxt təşkil bırakmamış. Dedim, mənə söykən, mənə inan, qalanı özüm görəm. Mənə bəyər dedim, Fuad bəyəm burada olmalı Allahın nişanəsidir. Çünki heç bir ağla məntiqə sığmır bu adam burada olmalı. Nə qədər təhlil elə, araşdır, bu adam bura gəlməməli. Başqa işlən baxılmalıyım. Buradan görsən ki, ilahi iradə var işlərdə. Və cəmiyyətin büyük oyanışının da səbəbi Allah dağladır. Allah zalimlara cəza verədə, bəyəm qardaşım çox güzəldir deyə, qorxun. Qorxun o məhkəmədən ki, o məhkəmənin hakimi şahid. Bu dünya məhkəmələrində şahid başqadır, hakim başqadır. Amma qiyamət günü ilahi məhkəmədə elə şahid ki, Allah şahid, öz də hakimdir. Orada heç bir aldatma olmuyor. Biz nədən qorxduq? Biz bütün məmləkətimizdə özünü asan insanlar bu hakimiyyətin yaratma siyasətinin nəticəsində hər gün günlərlə insan, günlərlə hər gün neçə nəfər insan özünü asır, intihar edir. Bu bizim boynumuzda da buyur. Nə qədər sosial problem olan insanlar,
Ne kadar xəcalət təri axıdan valideynlər var, ocaqlarına dua bara bilmirlər. Bunların hamısının günahı nədir? Büyün əgər bu zülmə qarşı sussan, qiyamət günü mühakimə olunacaqsan. Niyə razılaşırdın sükutunla? Biz qorxduq məhkəməsinin hakimi şahid olan həmin o məhkəmədən, ona görə bu məhkəməyə düşdük, dünyadakı məhkəmə. Biz hazırız dünya məhkəmələrində ədalətə, haqqa görə, mübarizəmizə görə mühakimə olunan, amma qiyamət həqiqi məhkəmədə müttəhim ismində olacaq. Bu Allahın lütfüdür. Ona görə də hər birimiz diqqətli olmalı. Əslində biz necə olmalıyız? Əslində bu hakimiyyət bilsin. Mən şəxsən deyiləm. Mən artıq Nardaranda şəhid olunan qardaşlarımızın bədənindən axan qanı, onların qalan ömrüyü, Azərbaycan hakimiyyəti bilsin, o intihar edilən məzlumun səsiydi. Azərbaycan hakimiyyəti bilsin, ananı baladan ayırıb, həsrətcə yaşadıb, biz o həsrətdik. Azərbaycan hakimiyyəti bilsin, illərdir yalandan Qarabağı azad edir, vədi verərək, gündə demək olar ölüm hadisəsi olur. Nə qədər insan dünyasında şəhid olub orada, bu anaların ağı var, Qarabağ şəhidli anaları ki, məzlumdurlar bu dəqiqə, onların biz göz yaşı, onların səsi, məzlumların hamisi olar. İmam Əli Aleyhisselam bizlərə dərs öyrədir. Deyir, məzlumun yanında o zalıma qarşı. Bu bir düsturdur. Bu bizim böyüklərimizin, peyğəmbərlərimizin, imamlarımızın sözləridir. Görün, İslam peyğəmbəri nədir? Burada hamı istəyər ki, öləndən sonra, çünki ölüm bizim üçün yalnız körpüdür. Həzrət Hüseyin Aleyhisselam çox gözəl buyurdu Kərbəlada. Dedi, məni mold, illəl qəmbərə. Bir de ölüm körpüden başka bir şey değil. Körpü yalnız bir körpüdür. Biz sevdiğimiz insanlara, dünyada onlara mehabbetimiz olan insanlardan kavuşmamdı yalnız o körpü. Onu gördüğü yerde bize ölüm ölçümü verseydiniz, güllelenme ölçümü verseydiniz biz güle güle giderdik. Çünkü o körpüden çizerdiniz. İstediğimiz adamlara kavuşalım. Aziz İslam Peygamberi görün ne diyeyim? Hiç kimse sizse bana kavuşsun şartı var. Aziz İslam Peygamberin hadisidir. Peygamberimiz buyurur, kim mezlumun hakkını zalimdən olsa, denişdə mənə yoldaşı gedir. Şərtin qoyur. Məzlumun haqqını almaq var. Zaman var idi deyiblər, hicab problemi çıxanda. Körpə uşaqları, 16 yaş, 17 yaşa qədər olan qız uşaqların başlası qoymur, baş bağlı qoymur da məşələyə. Məsələn, mənim üzrümdən nə bacım var, nə də o yaşda yaxınım var ki, məsələn, qohumlarından qız uşağı məktəbə geçsin. Mənə deyiblər, sənin nəyi balazdır. Deyirəm, sən bəs bilmirsən ki, Azərbaycan xalqının namusudur, qızları bizim qızlarımızdır, bazıları bizim bazımızdır, onların hüquqlarının tapdalanması bizim hüquqlarımızın tapdalanması. Bunlar ancaq öyrəşiblər fərdi yaşayışan. Ancaq özləri düşünsünlər, başqası, kimisə hüquq müdafiə edən, onun adı maraqlı olur, təcrübə gəlir. Bilirsiniz, indi bu dəqiqə hakimiyyət içində, mən sizə əmin edeyim, mən nə görəm prokurorluğu dedim, cavab gəncəm dedim. Mən o qədər prokurorluğunda olan gənclərlə rastlaşdı. Təsəvvür edin. Kürtəxan təhsilatında olanda yanındakı adam ölüm işi ilə iddiam oldu. Ölüm deyə ölümə cəhdlə iddiam oldu. Onu aparırlar prokurorluğa, onun yanında olan nəzarətçi mənim haqqımda bəzi sözlər danışır, əleyhimə. Orada bir prokuror durur, cavan prokuror. Deyirsən, kimin haqqında danışırsan? Asaliyyə haqqında danışırsan sən, sən deyirsən, o yalan danışırsan. Mən o düz söz demirdi ki, nefti ermənilərə Allaha xatir verirsiniz. Bu düzgün tənqid deyildi. Mən də haqq demirdi o cəhə. O düb dələndir. O düz deyil. Allah onun qapısını açır. Belə hakimiyyət daxilində, belə insanların sayı çox, xüsusilə gənclər. Ona görə deyirəm ki, bizim mübarizəmiz bunlarla deyil. Əslində biz bunların azadlığı üçün mübarizə aparırıq. Əslində bunların ləyaqətlə, niyə görə xəcalət çəkməlidirlər? Niyə deyərək gördü, zaman oğlan gəlib mənəsi ömürü yoxdur, niyə onu xəcalət diləməli bu hükmə? Biz ona görə mübarizə aparırıq, heç kim xəcalətli olmasın. Ləyəqətli hökm verilsin. Prokurorluq da işlərə bizi cinayətkar etmişsin. Bizim üçün bu günlərim Azərbaycanda təkcə Nardaran prosesi deyil. İllər nümunələr var mı? İllər nümunə göstərir Azərbaycan xalqı. Az vaxtda, düzdür, az saylarımız az olur, amma heç vaxt nümunəmiz az olmuyor.
numunelerimiz oldu bence. Cemiyet desteği verilmese de ferdi kahramanlıklarımız oldu. Ben kardeşim, hele bu ağır cinayetlerde muhakim olunan Hacı Nizat Aliyev, bu dakika varsa 10 yıl hapisinden serbest. Hacı Nizat Aliyev görün, kendinize bakın, genç yaşında 10 yıl hapisinde salmış bir insan. O deyirdi, benim kolumdaki kanda azadlığım bilerziydi. Tesadüf edin. Veyahut bizim kardeşlerimiz, Bayram, Giyaz, ne deyirdiler? Ben fırsatdan istifade edeyim, Bayram'ın valideynlerine de haber gönderirəm ki, Giyaz'ın valideynine dediğim sözleri siz de şahitsiniz. Ona yazdığım meşhur şura, ona yazdığım meşhur da o sözleri Bayram'ın valideynlerine deyirler. Bunlar ne hansı gençler? Bunların gördüğü sözüne bak. Deyip biz kuyunun içine düşmüştük. Dediler kuyunuzu sal. Bari kuyunuzu düşmüştük. Oranı temizlemeliyiz. Sinşaptan. Eyüp yok, koy biz boğula. Su gelsin Azerbaycan kaldığı için. Hilas olsunlar, biz o kuyuda boğula. Bu Azerbaycan gençliği. Kahramanlık önce gösterdi. Hatta Abdül Süleymanov ne deyirdi? Bilgi bana 14 yıl hapis cezası verir. 12 yıl, 11 yıl yok. Her bir mensuma göre bir yıl yatarım. 14 mensumun şahsiyatına göre her birine bir tane mensumun yatarım. Bugünlere bakın gençlerimiz, burada olanlar ömürlü talep ediyorlar. Niye göre? Artık ömürlü yüzüstü ceza değil. Biz cemiyete gösterdik ki ömürlü ceza değil. Aslında bu halkın kahramanlığı bugünlerin bak bu yerlerden geçir. Tarih boyu böyle oldu. Ve şunu diyelim ki Allah Teala bizlere nasip edin. Vallahi Allah Teala Kur'an'da diyor ki siz İslam olmazsa seyirde başkaları gelecek. Biz olmazsak başkaları gelecek. Ama biz özümüz gelir o yerlerde olan. Ona göre Allah'a şükür diyelim ki Allah Teala bu lütfü bize edin. Uzun zamanlardır Azerbaycan hakimiyeti demokrasiyanın imitasyasına meşgul. Demokratik seçkiler, insan hüquqlarının pozulması, ki Azerbaycan yok. Azerbaycan değil de bizde mevzus yok, siyasi mevzus yok. Eğer vicdan siyasi mehpus yok ise, niye göre 2015. ilde, Mart ayında bu kadar vicdan mehpusu bırakıldı tersinde? Niye Khadice'ni mecbur olup bıraktı? Ah Khadice sınmamıştı. Ah Khadice F yazmamıştı. Niye Khadice'ni bıraktı? Mecbur olup bıraktı. Khadice o kadın ki deyir ki, benim azadlığımdan kimse muamele edemezsin. Tizaret edemezsin benim azadlığım. Niye? Bunlar hamısı onu gösterir ki, Azerbaycan, Özbekistan da değil. Burası bizim memleket. Ben özüm, Allah hamza nesip etsin, her ziyaretinde, Kumda təhsil alanda, Nəcəfdə təhsil alanda 90-100 ölkənin xalqlarının nümayəndələri bir yerdə olacaq. İnanın Allah Azerbaycan xalqının nümayəndələri istəsindir. Bizim bir dənə problemimiz var, həmçə demişəm. Normal rəhbərimizdir. Düzgün rəhbərimizdir. Bu xalq layiqli rəhbərə layiqdir. İndi aparılan mübarizə onu göstərir. Biz istəmirik. Biz deyirik ki, xəcalət çəkmək, baş aşağı olmayan. İmam Zeynalabdin Aleyhisselam, dördüncü imamımız, buyurur ki, kim bir zalıma karşı çıkmakta öz kardeşine kömək edersə, Allah ona sirat körpüsünden çizerken ayakları əsdiyi zaman kömək edər. Bunlar hamısı bir həqiqətdir. Aslında siz bunların həqiqətinin təzahürünü öləndən sonra görəcəksiniz. Qiyamət günü Allah mükafat verəndə bizim büyük bir alimimiz vardı. Etiraz aksiyaları olurdu. Zülmə karşı etiraz aksiyaları olurdu. O bir dənə müamilə eləmişdi. Həmin alim büyük bir şəxs, arif idi. O deyirdi ki, mən hazıram Qədir gecələrinin, Ramazan ayının bütün əməllər eləmişəm. Onun savabını verim sizə. Siz bir dənə o təkbir edin, etiraz edin sizə. Onun savabını verin. İnsanlar başa düşməz, elə bilərlər ki, elə rahat gecə namazı qıldım, təsbih çevirdim. Din bundan ibarət deyil. Din bundan ibarət deyil. Baxın, Əziz İslam Peyğəmbəri nə deyir? Əziz İslam Peyğəmbəri buyurur. Səhərini müsəlmanların işinə önəm vermədən atan şəxs müsəlman deyil. Kiminsə, bax bu mühüm nöqtədir, İslamın toleranslığı, İslamın ən böyük hüquqa sahib olduğu, ən böyük insana dəyər verdiyi mətləb budur, Peyğəmbər dedi. Kiminsə, de bir mömini, müsəlmanı, deyir kiminsə, dünyanın hər bir yerində kiminsə, ey müsəlmanlar, dadıma iletin, söylədiyini eşidib,
cevap vermeyen şahs Müslüman değil. Müslüman değil. Biz bugün mübarizə aparırız ki, birinci Azerbaycan Respublikasında hüquqları pozulan insanların hüquqlarını bərpa edir. Azerbaycan xalqının haqqı olan dövlətini özünə qaytarar. Bundan sonra dünyada olan problemlərin həlli ilə məşğul olar. Dünyadakı məzlumların sorağına gedər. Birinci öz içimizi həll eləyə soram, xaricə də məzlum insanların səsi olar. Baxın, bizim konstitusiyanı çevirməkdə, bu konstitusiyanı çevirməkdə konstitusiyon dəyişikliyində. Mən istəyirəm konstitusiyanı əsaslandırır. Biz konstitusiyonu mübarizəmək. Nəyin mübarizəmək? Azərbaycan Respublika konstitusiyasının birinci maddəsinin hakimiyyətin mənbəyi məsələsində birinci bəndə deyil, Azərbaycan Respublikasında dövlət hakimiyyətinin yeganə mənbəyi Azərbaycan xalqdır. Bu konstitusiyada təsbit olunur. Amma reallıqda əməl olunmur. Seçkidə heç vaxt xalq öz rəhbəri seçmir. Neçə illərdir seçki saxlanır. İkinci ən böyük mühüm məsələ. Və biz buna görə də mübarizə aparmışıq və bir gün də buradayıq. Və əmin olsun hökumət Allahla əhd sədaqət bağlamışdır. Ölənə qədər, son dəfəsinə qədər konstitusiyanın maddəsini həyata keçirir. Maddə 6 kimi hakimiyyətin mənimsənilməsi xalqa qarşı ən ağır cinayət. Biz sona qədər mübarizə aparıb, xalqa qarşı ən ağır cinayətə mürtəkib olan bu hakimiyyəti öz layiqli yerlərində çatdıracaq. Öz layiqli yerlərində. Onların layiqli yerləri əfsanalardır. Onların bəziləri artıq əfsanadadır. Allah Allah bu cəmiyyətə göstərir ki, namid olmuyor. Mən arada öz rəhmətimi əstirərəm xalq üçün. Niyə görə? Bilirsiniz niyə? Bu elə belə deyil. Bugün mübarizə aparırsınız, Allah da o mübarizəni görür, dəyərləndirir. Heç ağımıza gələrdir ki, Eldar Mahmudov o günə qalsın. Akif Sabdorov o günə qalsın günlərin vəziyyətində günlərdir. Heç günə ağımıza gəlmir. Mən şəxsən, Allah da Allah mənə elə bir şey göstərir. Bandatlərdən o halda gəldim, Kürdəxanə görün o. Əskilər bizim əməliyyatı, Nazaran əməliyyatı, antiterror əməliyyatı olduğuna görə, bunlar adım qoydu antiterror əməliyyatı, antiterror əməliyyatıdır. Əslində bu iş Milli Təhlükəsizlik Nazirliyi işidir. Çünki bandatlərdə belə bir qurum yoxdur, belə bir şöbə yoxdur, terrorizm, antiterrorizm adı şöbə yoxdur. Həmin adam kim idi bundan? Bu rəqəl böyük də həbsədir, o sözünü öldürür mağdur. İlqar Əli, 2015-ci ilin sentyabr ayının 22-si məni dindirən şəxsin İlqar Əliyev özü oldu. Şəxs ona da mən dindirəm. Onunla söhbətimiz oldu. 3 saat yaxın söhbət edəmiş. Onlar əməliyyatı keçirəcək. Əslində onlar bizim tozadırlar. Şükür olsun Allah onlar tutmaq. Mənə Allah göstərdi ki, bu bax mənim sizə köməyim, yardımımdır. Onlar tutsaydılar bizi. Onlar çox tülkülüklə, hilə gəlməm tozadırlar. Çünki o mütəxəssis var o işlərlə bağlı. Cəmiyyətdə düzdür, biz yəni harcadığımız olacaqdır. Amma bugünkü məhkəmək iflasdır. Bəlkən bu olmayacaq. Allah Taala bizim üçün tədbir, hilə tökən bir qrupu, MDN-i neynədir öz içindən dağıdır. Təsəvvür edin, bu adam həmin İlqar Əli rahat uzanır, oturur. Ona bir sözlü manda olsun Allah. Allaha qurban diyor, zaman edə keçsin. Ona görə heç kim özündən arxalan olmasın. İlqar Əli dedim ki, siz burada oturmuşsunuz. Bilin ki, bu yer müvəqqəti yer. Sizin oturduğunuz müvəqqəti yerdir. Bu MTN-in tərcisi bizimdir. Bu su olaraq, bura da bizimdir. Bu xalqındır. Bu MTN binası bizimdir, xalqındır. Siz burada müvəqqətisiniz. Ona görə çox diqqətli olun. Arxain olmayın. Nə oldu? Üstünə bir açış. Oktyabr həbs elədilər. Sonra nə oldu? Biz də həbs elədilər. Allah Taala nəyə göstərdi mənə? Dekabr ayının 19-u. Bandaxtədən ağır vəziyyətə gəlib gətirdilər bizi işgəncə aldı. 20-si özünü açdı. Mən bilmirdim hələ bu İlqar Əliyev. Çünki mən üzün görmüşdüm, mənə demişdi adım İlqar, bu yəqin yalandan deyə. 21-i bizi televizor kameramda qaldıranda bir gün qaldım orada, təzən bandaxtədə apardılar. Aynə televizor kanalında onun şəklini göstərdim. Gördüm həmin İlqar, dedim ilahi sənə qurban olun. Gör, insan nə hardan ara gəldilər bunlar. Bugün bunlar bizim üstündə ağalıq eləyəcəklər, fironluq eləyəcəklər, zülüm eləyəcəklər bizim üzərimizdə. Amma baxın, bu Allahın qələbi, Allah da Allah hikmətlə, göydən mələk göndərmək ki, qılıncdan bizi yardım edəsə. Allahın yardım edəsə, hikmət üzündən. Qəlblərə yönləndirir, səbəb nəticə ilə işindir. Ona görə də, bugün bizi 278-ci maddə ilə, dövlət çevirişindən və ya pensiyon quruluşunun dəyişilməsindən bağlı iddiam eləmək gülüncdür.
Biz öz karşılığımızı kabul edelim. Sadece da bizim problemimiz namus sultan. Bizim dünyavi devletle problemimiz yok. Biz dünyavi devlet kabul edelim. Biz bugün Azerbaycan'da dünyavi devletin değişmesini istemedik. Bizim isteğimiz yegane isteğimiz budur ki, dünyavi devletli olan kanunçuluğa əməl olunsun. Konstitusiyaya əməl olunsun. Çünkü konstitusiyaya əməl olunsa, herkes öz haqqını tapacak. Adalet nedir? Her bir kesin öz haqqını özünə qaytarmaq. Bugün artık bizim analarımız, bazılarımız başı bağlı, başlarını açdırıb pasportu şəhs etdirməyəcək. Qoymayacaq. Kanunçu dövlət olsa onun hüququ qoruyacaq. Bunun biz nə gündəyik? 1999-cu ildən bu günə qədər adını Müslüman dövləti qoyaq. Bu ili İslam həmrəyli ili elan edilən ölkədə qadınlar başı bağlı şəhs etdirə bilmir. Avropada, Amerikada olar, Azərbaycanda olar. Niyə axı, niyə? Biz sizə neynəmişik, bu haqqı sizə neynəyik? Axı bizim sərvətimizi, neftimizi, qazımızı, hər bir sərvətimizi talamışsınız. Bundan artıq nəyi istəyirsiniz? Dinimizi istəyir, siz ona verən deyilsiniz. Əqidəmizi siz ona verməyəcək. O bizim dəyərimizdir, ona görə qanlar axıb tarix qoyarlar bu tarafa. Bunlar yəni, əslində bunların düşmənçiliyi xalqla. Xalq, ona görə də xalq öz düşməni tanımalıdır. Şükür olsun, tanıyır artıq. Baxın televiziya vasitələrini, televiziya, şüphelik informasiya vasitələri, şüphelik televiziya kanalları biz həbs olunmamışdan qabaq və həbs olunandan sonra barbardırdı. Terror, dövlət sevilişi, indi səsləri çıxır. Mən gözlüyüm, prokuror mənə ömürlüyü yox, ondan sonra televiziyada bir buna bəzəyi vurarlar da deyərlər nəyə görə ömürlüyü olduğunu. Heç də bilmək. Niyə? Tam iflasdır. Onların Allah ağrını almışdır. Neçə illərdə azalan cəmiyyətindən müxalif mövqeyi insanı qoymurlar televiziyaya. Qoymur insanı çıxışır. Allahın onların ağrını aldı, elə bir xalq bunlara inanmır. Əslində xalq baxır, məsələn, hökumət kimi pis deyirsə, bu yaxşı adam. Kimi yaxşı deyirsə, bu pis adam. Xalq bunu da düşünür. Və nəticəsində bir göz qabaq. Nəticəsində bir göz qabaq. Əlazları olsa, Ramiz bu asar lazım etmək. İlham Əliyevin əlazı olsa, Ramiz bu asar lazım etmək. Niyə görə? Bu iş ki, törəni çox çılpallığı ilə bir yalnız. Mən sizə bir, mən çox bu işin içindəyim də. Bandat deyil də bizə, bu işləndələr verir. Yani. Mən özüm görürüm prokurorluğu, şəxsən bunlara etiraz edir. Yəni, bir belə mələk keçirmək olmaq. Bu dünə qəddarlıq olmaq. Yəni, mənim əlində ne məlumatlarım vardı, onu özüm də görürüm. Təzim edim ki, iki dənə orqanımda, iki də dövlətin orqanımda. Biri gəlir buradan bu cür nedir? Bu bandizm nə təsəvvür edir? Bir həddə gəlmiş, and olsun Allah, mənim müstəndiqim. Mənə o şərəfsiz kəndən verəndə o bir dənə söz demişdi orada. Biz onu təzik edəcək. Dedi, neyin istəyirin, amma ilahiyyətçə bərəkət eləmir. İlahiyyətçəyə, ruhaniyə bərəkət eləmək olmaz. Böyüsü döyün. Həmin o müstəndiqin onun olsun Allah mənə deyir ki, hacı qorxan mənim var. Mənə deyir ki, hacı qorxan mənim var. Həmin o prokurorluğun işidir. Yəni, bu günlərim Azərbaycanda məsələlər şəffaflaşır. Bilinir. Bu İlham Əliyev güvənməsin düz strukturlar. Valla o çıxışımda, o çağrışımda, o müraciətdə demişəm. Hər bir hakimiyyət ki, gücü yersiz yerə nümayiş etdirəsə, həmin gücü onun məhvinə səbəb olacaq. Baxın, bu günümüzü neynəmsin? Neynəyə bildiniz? Ən gücüzü Azərbaycan tarixində, müstəqillik tarixində belə güc nümayiş, dinc adamlara belə güc nümayiş etdirilməmişdir. Nə oldu, kim qələbə çaldı? Bu gün biz qələbə çaldı. Halbuki sözü də qulaq asın. Bizim dediyimizə qulaq asın. İnanır. Amma onlara inanmır. Mən istəyirəm bu məqamda müraciətlə bağlı həm məsələnin bu məsələnin xüsusilə günahkarının birbaşa məsuliyyətinin kimdə olmağı məsələsini mən İlham Əliyevə müraciət edəmişəm. O müraciətdən bəzi nöqtələri yanında xatırladım. Öyə eşitsinlər. Yəni bilin ki, bu günlərim Azərbaycan hakimiyyətində təmsil olunan güc strukturları rəhbərləri hansı aşağı xislətli adamlardır? Bunların ümumiyyətlə nazir olmaq vəzifələ, yəni kişilikdən qası olmamaq. Hətta zalim ol günə nə qədər adam gedə kişiliyi olar adam. Öz rəhbərlə, təsəvvür edin. Təsəvvür edin, bu adam ki, Ramiz bu kim? Mən çox təəccüb edirəm, mən əminəm, Heydər Əliyev sağ olsaydı, o Ramiz o cüzəli satmazdı Şamda gələməyə. Sən mənə demirsən, o cinayətkarı bıraxmışam. Dedin, Heydər Əliyev bıraxdı. Mənə deyib bıraxdı. Heydər Əliyev sağ olsa ona deyə bilməz. Əminəm ona deyə bilməz. Sadəcə onun xələf oğlu, onun sələfi, onun qoyduğu oğlu, atası müdafiə eləmədi. Həmin vaxtı basıb gözüm çıxartmasam mənim atam burada. Atası gətir bax hamısını bundan. Atası yerləşdi baxır. Bütün bu şeylərin başında atasıdır. Niyə?
Niye? Sen ne sen onu saklamadın orada? Ben demir ama Hamz'ın yücü Hamz'ın boynundadır. Bunlar Hamz'ın baştan yarar günahkarlar. Ben onda sözüm yoktur. Sadece adama tavsiye ki papaz geldi, gelip baş geldi. Ramiz kopu adamlardan. Deyirler ona gelip papağını geldi, gelip başı geldi. Bugün de onun tezgi var, tenkidi var ve biz hak sözümüz değil. Bakın bir güç türkülü sizlerini. Bakın. Kim diye Ramiz kopu kim söz diyorlar adamı? Bir tane dinlerim hürmet koyduğu, hürmetli vekil. Aslan İsmail o, bir tane söz demişti onun hakkında yalanla bağlı. Apardılar bandetlere şapalar vurdu. Hem Ramiz bu hikayesiydi. Aslan İsmail şapalar vurdu. Niye? Hoşuna geldi. Şimdi gel çiviyi satır Ramiz bu. Gel şapalar vurdu değil mi? Niye gelmiş? Düzdü, elediğinizde elemişsin. Elediğinizde elemişsin. O karaktere geçtiniz ki Allah'ın bir şey değil. Ama niye indi gelmiş sen? Hak söz demişsin değil mi? Ben istedim. Burada şimdi son sözümdü benim artık. Yani bundan sonra yakın çıkışımız adres de oradan. Ondan sonra inşallah sizinle ömürlü hepsinden yazışadan söz yazılarla burası edelim. Ama yakın ki bu son çıkışım yakın bu bir metre indi herhalde. Eşim edersin. Ama şimdi Allah bilir her şey. Hem de İlham Aliyev'e müradetim var. Cenab-ı İlham Aliyev'e müradet edilmiş. Bakı Ağrıcın Akşam Merkemesi'nde. Nardaran şartlı tamaşa prosesini bilbaşa sizin nezaretiniz altında olması. Ve bu tamaşa prosesini idare eden hakimler birikatasının parmağı karakter taşlarını sonunda bize verilecek konularıma hepsi tezalarının da sizin imzanınızla tesliğini tapadan nezara alarak kabak sen size mürad edin. İlk nöbete Nardaran'da, Nardaran katliamının töredilmesinde esas rolü ifa eden sizin ulu naziriniz. Ben burada bir geydi bulmak istedim. Eğer Ramil Subov bu hasilatın işinden kararlaştırılmıyorsa ben mesleğe görürüm ki yeni bir orden esasında ulu nazir ordu. Eder el ulu önder diller buna ulu nazir adı versinler. Hani böyle bir nazir kalabasa bunu versinler. Sizin ulu nazirdir Ramil Subov'un düşünce ve emeller hakkında bir neyse mühim mekanı dikkatle tattırmak isterim. Azerbaycan cemiyeti bu şahsi atanızın ve sizin rehberliğiniz dövründe çok zikzaklı faaliyetler atanır. Elen ki 2005. yılda onun rehberlik ettiği nazirlikte yuva salmış pagonlu guldurla ifşa olunanda əsil polis işçisine məxsus gururla istifa verip getmək əvəzinə dünyasını dəyişmiş ve bu səbəbdən həmin vaxt özünü müdafiə edə bilməyən atanız Heydər Əliyevi şantaj edərək hansısa cinayetkarın onun göstərişiyle azadlığa bakıl bildirdi ve beləcə şanta deposunda kalmalı bazarı. Bakın bugünkü nazir budur. Daha sonra, en azından, çünkü ben sen son sözü, ben proses uygun olduğuna göre ben Subov'un hakkında danışacağım. Çünkü bizim mesele aidatı olduğuna göre, grav adam bir grav yerden danışmıyor. Daha sonra 2015. yılın Noyabr'ında, Nardaran'da baş vermiş katliamda, yine özünü her şeyden kenarda koymak meksediyle cemiyete sizin nişan verin. Mətbuatda, kəsəbədə baş vermiş kanuni əməliyyatın kesilməsinə göstəriş, prezidentdən gəlib açıqlaması deyil. Her şeyi başa düşmək olar. Ben bayağı dedim ha, insanda kişilik giren bir şeydir. Her şeyi başa düşmək olar. Adam diktator da olabilir, adam cinayetkar da olabilir, her şey olabilir. Ama özümü kişi kimi göstereceğim? Naçiz olarak, bu mümkün olabilir. Bu məlum. Her şeyi başa düşmək olar. Lakin Cenab-ı Subov'un hərəkətlərini anlamak çok çətin. Laf deyək ki, o cinayetkarı bırakmağı sizin atanıza gösteriş verir. Laf tutar ki, Nardaran'da o kanunlu əməliyyatın keçirilməsinə şəxsən siz göstəriş verirsiniz. Bəs bütün bunlar, bunlara xəbər verməkdə Subov'un niyyəti nədir? Axı müdrik atalar deyir ki, kişinin yanında baş keçər. Bu bizim müdrik atalarımızdır. Bəli, kişinin yanında baş keçər, əlbəttə. O kitabçanın mənə, o kitabçanın mənə adəti yox. Orada yazılanlara göre üsul ol məsuliyyətlər. Hansı kitabsa onu oxuyacağım. Onunla mənimle bağlı ömürlüyü hem kitabsa. Məhz bu kitabsa ki var, ha bu kitabda oxuyacağım. Bu kitabsa göre mənə ömürlüyü hem soğuk. Şu dedi zekirli maddeye göre bu kitabsa göre. Ha bir tane bu kitabsa göre mənə ömürlüyü hem soğuk. O kitabsanın mənə adəti yoktur. Orada yazılanlara göre üsul ol məsuliyyətlər. Cenab-ı Ali, naziriniz Ramiz Subov'un hərəkətləri bununla bitmiyor. Demek ki bizim məhkəmə prosesində qondarma cinayet işin materialına əlavə edilmiş Talep Arzadənin müraciəti adlı kitabçada ulu naziriniz
bu su babamız sizin ve hakimiyetiniz hakkında olan bir şirketler ödeksin tabi. Hatta hemen kalefsiz de boz öpeler. Hakim kalefsiz de boz öpeler. Bu meşhur kitapların tehdit olunması imkan ederek Ramiz Kov'un gazetini tutuşamaktan korktu. İlk olarak bu kitapların bana ait olması açık delillerle subut ettikten sonra esas mətləbə çatırlar. Tanab Aliyev, siz ali təhsilli, İngiliz dilində danışma bacarığı malik şəxsiniz. Yəqin ki, bu kitabların mənə aid olmaması ilə bağlı gətirdiyim dəlilləri anlamakta çətinlik çəkməyəcəksiniz. Dəlillər isə bundan ibarətdir ki, bu məşhur kitabların mətnində nardaran hadisələrinə işarə olunur. Çox Allah Tala baxın, bax burada Allah Tala buna ağrınlar. Kitabxana hazırlayıblar. Kitabların içində nardaran hazırlayıblar. Görün nə iflas sahibində, iflas, ağıl işləmir. Ağıl alınır. Məlumunuz olsun ki, nardaran hadisələr 26 Noyabr 2015-ci ildə baş verir. Şübhəsiz ki, bu kitabçanın nardaran əməliyyatının keçirildiyi zaman kəsində yazmağım qeyri mümkün. Deməli, bu kitabçan mən həbs olunandan sonra yazılır. Və mənim baş mütəşəkkil günahkarlığım, Bazel arasında, təhsilxanasında bu kitabçanı hazırlamağım qeyri mümkün olduğuna görə. Deməli, bu kitabçanın müəllifi də mən yox, sizin naziriniz Ramiz Kov. Yəni, mən mümkün deyil ki, mənə band etdiyi şərait yaratmıyorlar ki, mən bu kitabdan hazırlayayım. Bunu orada hazırlayırlar, hadisə baş verəndən sonra. Niyə görə? Niyə məhz Ramil Sumov? Ona görə ki, Nardaran əməliyyatında bizim qardaşlarımızı güllə atışa tutaraq məzlum dəşmə şəhid edən polis sirrində quldurların içində şəxsən Ramil Sumov yox idi. Özü şəxsən orada iştirak etməmişdi. Lakin, hadisədən sonra Sumov televiziya kanalları vasitəsilə Nardaranda şəhid edilən qardaşlarımızı hörmətsizlik edərək 5 nəfəri məhv etdik. Açıqlamasını verdi. Əslində onun özünün məhvi yavaş açar. O bizim Azərbaycan xalqının dəyərli olanların məhv olur. Hər məhv edəcək. Siz çıxış edirsiniz. Amma buradan çağırışlara, hansısa hədələrə gəlməyə ehtiyac yoxdur. Buna əsasən. Hasan-ı Barzan Qurazizi adlı kitabçanın da birbaşa Ramiz Kov tərəfindən yazılması məlum olmasa da, onun rəhbərlik etdiyi qurumun bu kitabdan təşkil etməsinin məsuliyyəti birbaşa Üsulovun qoynundadır. Necə? Özü orada iştirak etməyə, deyirsən, mən məhv, biz məhv elədik. Deməli, bu kitabçanın yazmasında da şərikdir. Məhv etmək də şərik isə yazılmaqda da şərik. Bu səbəbdən də həmin kitabçanın müəllifinin Ramiz Kovunu qeyd edirəm. İndi isə keçək nazirinizin bu kitabçıdan mənim adımdan istifadə edərək sizin hakimiyyətiniz haqqında yazılır sözlər. Kitabçıda sizin haqqınızda oğlu İlham Əliyev, hakimiyyətiniz haqqında isə fahişəli tərənnüm olan hakimiyyət ifadəsi işlədir. Bundan əlavə, məhkəmə prosesi zamanı verilən ifadələrə əsasən xanımınız Mehriban Əliyevanın yüksək isimli polis məmurları tərəfindən ağır formada təhqir olunması haqqında çox ciddi məlumatlar açıqlar. Mən bir məsələni diqqətə çatdırım. Ümumiyyətlə, həbsdə olan insanlar, işgəncə altında olan insanlar, türmədə belə deyirlər, qanun var, yazılmamış qanun. Onlar birinci müraciət edirlər Mehriban Əliyev fonduna. Yazırlar ora ki, Mehriban Əliyev fonduna nəsə bir ümid işi var. Söhbət bizdən gedir, söhbət digərlərindən gedir. Həbsdə edir və yaxud şərlərini tutan insanlar. Təsəvvürün bunlar. Dustaqların bircə ümid yeri, məsələn, Mehriban Əliyev, Heydər Əliyev fondu dustaq, deyək belə, onlar üçün. Bizim üçün heç bir ümid yeri zaten deyil. Bizim üçün ora qanker qarın işlərinin məhkəm, üçlət olun məhkəm. Nə edirlər? Təsəvvürlə bu adamlar, o sonuncu ümid var, dustaqın sonuncu ümidi. Mehriban Əliyevanı sövməni onu da yapabilir. Mehriban Əliyeva buna öz cavab verirlər. Buradan çox rəzidlər olur. Zabbar Zabbar qardaşımız İlham Əliyev çox rəzidlər. Gördü, səs çıxmır. Nə Zabbarla gəlib danışdılar. Mən birbaşa deyirəm, Mehriban Əliyeva özü buna bir nəzarət eləmək. Necə olur biz müxalifətçilər, hakimiyyəti bir yana sərt tənqil edən kimi bunların qəzəbində tuş gəlirik, narkotiklə şərlənir, içində narkotik atılır. Özləri hökumətin, başçısının, xanımını təhqir edəndə heç bir şey olmamış. Özünüz biləsin. Əgər İlham Əliyev, o məsələ araşdırmırsa, Zabbar qardaş araşdırır, Arif Paşayev araşdırır, atası araşdırır. Yəniz bu adlarla qarardır, hansısa müraciət edirsiniz? Yaxşı, bundan əlavə. İşlə bağırlayın. Oy, olsun. Yazında salım ki, 2013-cü il
ilin Mart ayının 31'inde Ramil Üsubov'un Şermaş mümini şerleyerek cibme narkotik bağışladık, hepsinden de görkemli sənətkar Zeynep Kanvarov'un adından istifadə etmek istedim. Ancak həmin vaxtda millet vəkili Zeynep Hanım cəsarətlə bu tarixi yazacak sözüydü. Yani Zeynep Kanvarov'a öz hayatında bu tarixi yazdı həmin vaxt. Ne kadar bu hakimiyetle bir yerde olsa da, Şermaş'ın bir yerde olsa da öz mövqeyini koydu. Kimi tutmak istəyirsinizsə, bunu Daxil İşlər Nazirinə deyir bu sözü. Kimi tutmak istəyirsinizsə, kişi kimi, öz adınızdan tutun, benim adımı bu işe katmayın deyin. Zeynep Hanım'ın bu cəsarətli müqabilində sizin ictimai siyasi məsələlər üzrə köməkçiniz, Nardaran əməliyyatının əsas senaristlerinden biri olan Əli Əhsanov, Zeynep Hanım'ın yetişkin siyasetçi olmamakta iddia edilmiş. Həmin vaxtı demiş o, yetkin siyasetçi deyil. Yəqin Əli Əhsanov nəzərində yetkin siyasetçi üçün kriteriyalarda üzrə durmaq əsas şərtlərdən hesab olur. Bir adam istəyirsə, yetkin siyasetçi olsun, mütləq üzrə durmaq. Zeynep Hanım'ın üzrə durmadı. Durmadı üzrə. Cəsarət nümayiş etdi, mənim adımı tutmayın adamları. Mənim adımı sonra niye adamları tutmayın? Ama bunlar görünür ki, tutuzdurmalıydılar. Yetkin siyasetçi olmaq istəyirsə, nə desə eləməlidir. Mən də öz növbəmdə Zeynep Hanım'ın cəsarətli mövqeyindən çıxış edərək bilirəm Ramil Üsubov ürəyi yox və deyəcəm. Ramil Üsubov və komandasına deyirəm ki, mənim adımdan istifadə edir. İlham Əliyev və onun xanımı Mehriban Əliyevə ürək sözlərini deməyin. Mən öz sözləri ürəyimizi deyirəm. Şükür olsun Allah, bu barədə aparıb günlərin 21 maddənə sözümüzü dediyimizə görə olsun. Söz adamdır mənə. Bir də cəsarətimiz var tənqid eləməyə. Amma sizin kişiliyiniz çatırsa öz adınızdan uzun da deyil. Nəinki ömürlük həbsə, bu yol elə bir yoldur ki, biz hər bir şey hazırız. Və bu olacaq. Bu ilə bitmir. Əmin olun, elə bilirsiniz ki, bunlar bizə ərsə gələr ya. İş bitti, xeyr. Və bir dəfə onlar yenə gələcək. Biz yenə də hazırız. Gələcəklər, bunların üçün düşündə, avtoritar rejimin düşündəsi var. Nə qədər təzyiq gəlir, özünü çılgınlaşır. Ağlı kənara qoyur. Cavab Əliyev. Yəqin ki, siz mənim haqqımda müxtəlif məlumatınızsa, mənim haqqımda müxtəlif məlumatlar verir. Lakin istərdim kimliyim haqqımda sizə özüm məlumat verim ki, kiminlə qarşı-qarşıya gəldiyin fərqini var az. Burada şəxsi talib bağızdan gel. Burada şəxsdən söhbət gel. Burada həmin düşüncədən gel. Əqidədən gel. Mən yetişinlik yaşına çatdıqdan, özümü qismən dərk etdikdən sonra İmam Hüseyin əleyhissalamla tanış oldu. O böyük inqilabçı. O böyük inqilabçı şəxsiyyətin məhəbbəti qəlbimi alovlandırdı. Ali məqsəd və məramı, əqidəmi, düşüncələrimi möhkəmləndirdi. Həzrət Hüseyin bizlərə Allahı xalisanı sevməyi, ona təslim olmaq, onun yolunda canından, malından bir sözlə hər şeyini keçməyi, zülümlə, zalimlarla barışmamaq, qətiyyətlə mübarizə aparmaq öyrədir. Allah nəsib etdi. Mən o günə çox şükür edirəm. Allah bizə nəsib edib, hamı da nəsib edəsin, Kərbəlada İmam Hüseyni ziyarət edəsin, Əhd-i Peyman bağlayasın. Allah nəsib etdi müqəddəs Kərbəla ziyarətə gedərək könüllərin sultanı Həzrət Hüseynlə son nəfəsində qədər mübarək yolu sabit qədər olacağımızı and içərək sədaqət Əhd-i Peyman bağladı. Uca Allahdan o böyük şəxsiyyətinin ehtiramına xatir şəhadətin nəsibimiz olması təmənnar edir. Həzrət Hüseyn məşrəli bizim həyatımızın mənasıdır. Cənab Əliyev, sizin və hakimiyyətiniz illərdir Talib Barzadəyə qarşı zülüm və haqsızlarının əsas səbəbi Talib Barzadənin şəxsindən qorxmanız deyil. Hakimiyyətinizi qorxudan və sarsıdan Talib Barzadənin qəlbində daşıdığı Nəcib İmam Hüseyin sevgisi və Hüseyini düşündələrdir. Əslində haqqınız da var qorxasınız. Çünki 1400 ildir bu əzəmətli Hüseyin düşündəsi. Ölümü saadət, zalimlarla yaşamanı zillət sayılan pıçıltısı zalim hakimlərin yuxularını əyşə çəkmiş, həyatlarını kabuta çəkmiş. Sizi əmin edirəm ki, Nardaran faciəsini törətməklə, günahsız insanların qanını axıtmaqla öz hakimiyyətinizin sonu yaxınlaşır. Əgər bir hakimiyyət yersiz güc nümayiş etdirərsə, həmin güc onun məhdinə səbəb olacaqdır. Sonda sizdən tələb edirəm ki, and olsun Allah bu ürək sözlərini, bütün vücudumla istəyirəm. Sonda sizdən tələb edirəm ki, əgər cəsarətiniz varsa, burada cəsarətiniz yazılır, məndən zərrə qədər cəsarətiniz var. Zərrə qədər cəsarətiniz varsa, mənə veriləcək ömürlük həbs cəzasını başqa bir cəza növü ilə əvəz etməyəsiniz.
Ayrıca güllelenme olsa güllelenmeyi isteyelim. Sadece güllelenme yoktur. Biz bu şerefli halkın, ben şahsen halkıma şerefli halkım. Halkıma inanırım. Bu halka inanmak lazım. Ne kadar bu halka aşağıladılar? Ne kadar bunu ruh yerlerler? Bunun məqsədini şəkildirlerler. Ama biz bu şerefli halkın azadlığı uğrunda gelecek hoşbəxtliyi naminə nəinki ömürlük həbs cəzası almalı, hətta edam olunmalı, tonqalda diri diri yandırılmalı hazırıq. Qoy Allah, qoy Allah bizim və sizin aranızda hakim olsun. Bunlar belə getməyək, əmin olasın. Bir gün gələcək, haqq qalib gələcək. O mütləqdir, o verilmiş bəlkdir. Sadəcə həmin günə qədər sabit qədər mübarizə aparmaq lazımdır. Mən istəyərdim indi PSS artı Mardaran hadisələrində baş verən Mardaran hadisələrinin mahiyyəti. Ümumiyyətlə, burada nə baş vermiş? Ümumiyyətlə, bunu necə təhlil eləmək olar? Onunla hatta bir neçə mühüm məqamlara toplanır və bununla bağlı bizim yazılarımız olub, həmin yazılardan istifadə edir. Əslində, Mardaranda baş verənlərin, ümumiyyətlə, bizim apardığımız bu mübarizənin, mən həmçə edəmişəm, bizim idealımız Hz. Hüseyin, bizim o böyük şəxsiyyətimiz. Əgər necə olur, Mahat Bidandi kimi böyük bir şəxsiyyət özünə ideal hesab edirsə və xalqı demokratik azadlığın yolunu Hüseyin İbn Əli görürsə, biz müsəlmanlar, bizim özümüzdür. Hüseyin bizim özümüzündür, İmam Hüseyin bizimdir. Necə bunu kənara qoya bilər, necə bayadı yaşaya bilmək? Əslində bilirsiniz nədir? Demək olar ki, yetkinlik yaşa çatandan ibadət eləmişəm, məscidlərə getmişəm. Məscidlərə gedəndə həmişə bu xutbələr oxunurdu ki, kim istəsə əgər Bədrin, Bədir döyüşünün, Ürüd döyüşünün, Xəndər döyüşünün, Kərbəla döyüşünün və digər savabı, müqəddəs olan döyüşlərin savabını əldə eləmək istəyirsə, niyyətin qoysun ki, mən o döyüşlərdə iştirak etmək istəmişəm. Qoysa zaman fasiləsi var, məkan fasiləsi var. Əgər insan niyyətini qoysa buna, bütün savabları aparır. Məsələ ama bu qədər sadədir. Məsələnin mahiyyəti bundan ibarətdir ki, bəli, adam niyyət edir. Məsələn, bir Azərbaycanda müsəlman toplumu, xüsusilə aşura günü cəmiyyətdə görürsünüz, izdiham olur, insanlar gəlir, istə namaz qılsın, namaz qılmasın, hamı Hüseyin İbn Əliyə hörmətini göstərir, İmam Hüseyin hörmətini göstərir. İndi bir adam deyirsə ki, ey kəş mən Kərbəlada olardım, ey kəş mən filan zalimla mübarizə aparanda orada olardım. Şərti bir yəni şərti var, sarav aparmağın şərti. Şərti bundan ibarətdir. Şərti bundan ibarətdir ki, Allah Teala öz zamanında ona uyğun və ya ona yaxın olan imtihanları çıxardasan. Əgər o imtihanlardan çıxsan, bil Hüseynə, Hüseyni İmam Hüseyin yanında ola bilər. Kərbalada olsaydı qaçmazdı. Büyükü analara baxın, büyükü analar Vəhəbin ruhiyyəsini, Vəhəbin anasının ruhiyyəsini daşıyırlar. Vəhəbin anası kim idi? Onu da orada qətli etdirirlər Vəhəbin anası. Vəhəbin anası Kərbalada Aşura günü, özə Xristiyan. İmam Hüseyin söhbət elədi onlarla, Vəhəbin özü ilə, anası ilə, İslamı qəbirlərdilər. Bu qədər müsəlmanlar gəlib yardım eləmədilər, Xristiyan gəldi imamını yardım edir, yardım edir uzaqdır. Onun başını kəsdilər Şimir kimlər, Ömər Səh kimlər, atdılar anasının üstünə. Anası götürüb dedib, atdı düşmənin üstünə ki, biz verdiyimiz qurban geri almır. Biz verdiyimiz qurban geri almır. Bugün anaların cəsarətinə baxın. Baxın bu cəsarət. Belə belə bir cəsarət deyil. Sizin haqqınız var deyəsiniz ki, erkək Kərbəlada olar. Amma bir günlə görürsünüz, məhkəmənin qarşısına gəlməyə heç bir əsas olmadan qorxan adam var. Vallahi mən başqa şey gözlüyüm. Bəzi adamlar var, bütün dostlarımız idi. Onlar kənarlaşdılar. Çox maraqlı idi. Gözləmədiniz yerdən dəstəkə. Gözləmədiniz insanlar, möminə bazı qardaşlarımız, inancı insanlar. Gözləmədiniz yerdən dəstəkə. Əslində bu nədir? Bu imtihandır. Dedi, baxı, qiyamətdə deyə bilməyəcəksən ki, mən də Hüseyin davamlısıyam. İmam Hüseyin adama deyər ki, sən hələ adlı bir imtihandan çıxmadın, Kərbəlada nə işin var? Sən bir ruhaninin qorunmasında iştirak eləmirdin. Sən bir dənə məzunzasına, işkəncə altında gedən prosesi, məhkəmə prosesi gəlməyə qorxurdun. Amma sizə deyir ki, bunların sayı azdır. Bunların sayı çox deyil. Çox azdır. Amma bugün cəmiyyətimiz göstərir. Bax, bu izdiham, çöldə olan izdiham, qardaş bazılarımız çöldədirlər, mübarizə aparırlar. Bunlar onu göstərirlər. Büyük sosial şəbəkələrdə olan bazı qardaşlarımız onu göstərirlər ki, biz
Hüseyin'in tarafında olardı. Gezi tarafta olmazdı. Bir de ki anabazların neydi ne mesela? Kuslu anabazlar desinler. O anabazların çocukları burada. Ben Pakistan'dan. O bazıların ki yoldaşları içerdi. Size bir meselenin dikkatini tutmaz. Onu bilin ki bu dünya, bu dünyada hoşbaksızlık, rahat, zengin, hayat yaşamanın olur. Hoşbaksızlığın anlayışı hem rahatsızlıkta zenginliği de olabilir, hem zenginliği de olabilir. Bakın peygamberlerin hayatı. Bakın mükeddes insanların hayatı. Hamısı bu bazı aparırlar. Çetin vezetli olurlar ama çetinliklerine bile hoşbaksızlıklar. Valideyn bilmelidir. Bakın. Bir sürü lazım burada. Siz düşünebilirsiniz ki, benim evladım niye gitti ona? Eğer öyle düşünürse, siz hep hatalı düşünürsünüz. Niye gitti? Evladınızı maşın bulup öğrendi. Başka hatalar başka. Onda diyerdiniz ki, enkeş benim evladım. Burada hapishanede olan. Veya bu evladınız öyle pis işe kuşanardı, öyle pis yola giderdi. Yani bunun ölümü ondan yaptı. Bu artık siz her dilemez. Siz gurur durmaz. Düzdür duyursa, bunlara demeye çok ehtiyac yok. Hakikaten bu ruhiye sizde var. Biz aslında sizlere bakanlar da güzel olur. Yani bu cemiyetin artık hakikaten yetkinliği demek. Yani bunu kurban vermemedir. Ben neye çok sevdim? Evveler biz başka ülkelerden, Müslüman devletlerden numaralar getirdik. Şehitlerinden, onların mübarizesinden, veya tarihi hadiselerden. Bugün ama bizim öz numaralarımız var. Bu artık büyük numun. Öz şehitlerimiz var, öz numaralarımız var, öz fedakar anabazlarımız var, kadınlarımız var. Bu en büyük umur. Aşura günü 14 esir. Bundan evvel Kerbala çölünde Aziz İslam peygamberinin seçim nefesi İmam Hüseyin ve o Hazretin vefalı taraftarları Yezid'in zulümkar hakimiyetine karşı bu bazı ahadiklerine göre gayri beraber dövüşte düşman tarafından amansızcasına katli edilmelerine şahadet edilmesine kavuştular. Bu hadiselerden esirler kesmesine bakmayarak İmam Hüseyin'in tesis ettiği Aşura Mektebi zaman ve mekan anlayışının fövkünde durarak öz mükeddes misiyasını beşeriyete çatırarak insanların ağıl ve vicdanlarına hitap etmektedir. Hususiyle sağdaş dövrümüzde İmam Hüseyin mefkûresi dünyanın dört bir tarafı yaymaktadır. Azadlığın, hürriyetin simboluna çevrilmiş İmam Hüseyin halkların ruhiyesinde esarete karşı apabiklere azadlık mücadelesinde derin izler bırakmaktadır. O cümleden Azerbaycanımızda da bu ezemetli meşrebin prinsip değerlerinin hakiki felsefesi halkımız tarafından derk olunmaktadır. Belə ki artık Azerbaycan'da Muharrem sefer merasimleri hususuyla Aşura günü farklı bir atmosferde kayıt olmaktadır. Çünkü 1400 yıldan evvel Yezid hakimiyetinin Aşura günü İmam Hüseyin'e o Hazretin Ehl-i Beyt'ine vefalı taraflarına karşı törettiği cinayetlerin okşarını Azerbaycan hakimiyeti keçen il 26 Noyabr 2015'in tarihte Muharrem Sefer ayları. Muharrem Sefer aylarında İmam Hüseyin hakimiyetine karşı nardarını törettik. Tarih Bağrı, siz kifayet kadar başlamışsınız, çıkış ediyorsunuz, tekrarınıza da yol verirsiniz. Ben size tövsiye ediyorum. Birisi yekunlaştırırız çıkışımızı, biz de tekrarlığa yol vermeyiz. Ama dediğimiz sözleri evvelden vermişsiniz, kifayet kadar da vakti veririz size. Yekunlaştırırız. Kerbala müslümeti ve Nadiren Fatih'ine okşardı. Bu ne istiyor? Hakim öz için bildirdi, ben neye gitmek istiyorum? Büyük bilmelisiniz ki, Nadiren'e ne başlıyor? Aşura ile bu Nadiren hadisesinin, Kerbala ile Nadiren ne farkı var? Bunu bilmeye hakkımız var mı? Hadiseler üzerinden müeyyen zaman içlerinden sonra aydın görünür ki Kerbala müsibetiyle Nardaran faciası aynı mahiyetin farklı zamanlarda tedavülüdür. O zaman da Yezid'in kana susamış ordusu Kerbala'nın muhasireye alarak çölpe uşak, kadın koda demeden hem suyun karşısını kesmişti hem de yolları bağlayarak hiç kime İmam Hüseyin ve onun hak aşıkı olan taraftarlarına yardım etmeye imkan verir. Bu da benzer şekilde Çeçen Azerbaycan aşıkı Nardaran'a giden bütün yolları bağlayarak uşak çölpe, kadın koda demeden en zerre ihtiyaçlarını bela karşılamaya İmam Hüseyin Aşık'a imkan verildi. Nedir Yezid ordusu? Aşura'da çölpe uşakların canına korku salmış.
Hazreti Zeynep'i, Rübab ve diğer fedakar kazımları kamçıladı, tehkir etti. Elinde de Azerbaycan açıkçası, Nardaran'da, baskın ettiği evde anabazlarımıza kamçı değil, rezil gülleler vurdu. Onları tehkir etti, körpe uşakları vahimiye saldı. Onu da vurulayın ki, hemen evde hadise baktı, 6 aylık körpe de var. Sadık olarak 6 aylık Ali Asgar kimi boynundan ok vurmakta. Ne de Yezid'in ordusu, İmam Hüseyin ve onun vefalı sahabelerine katli ettikten sonra onların mübarek cesetlerinin üzerinde atlar sürerek şehitlerin cesetlerini tapdaladılar. Eləcə də Azərbaycan hakimiyyətinin insanlığa qənim çatılmış polisləri şəhid olan Hacı Fərahay, Rəfail, Əkbər və Sarbanın mübarək cəsədləri üzərində çirkin ayaqlarıyla çıxaraq tapdalayaq təhbir edilir. O zaman da qana susamış Yezid hakimiyyəti Kərbalada qanına qərçan etdiyi məsum şəhidlərin cəsədlərinin başlarını kəsərək apardılar. Bənzər formada Azərbaycan hakimiyyətinin ardarında xüsusi amansızlıq qət etdiyi şəhidlərimizin dəfninə belə imkan verməyib cəsədlərini gördük. Diqqət edin. 1400 yıl bundan qabaq Hazreti Hüseyin onun tərəfdarlarını Yezid tərəfdarları oxla, daşla vururlarsa Nardaranda güllə buranı tutmuşlar həmin tərəfdarlar. Həmin Hüseyin aşıqları güllə buranı tutmuşlar. 1400 yıl bundan əvvəl mövzu olmuş Yezid hakimiyyətində zaman və məkan fayda olmaqla mövzu olan hakimiyyətində tam bir mahiyyət və zeyniyyət eyniliyi var. İmam Hüseyin bugünkü Azərbaycan necə dayanar? Çok mühim bir nokta budur. İmam Hüseyin Aleyhisselam bugün Azerbaycanımızda olsaydı hansı mevkide olardı? Hansı fikri bildirirdi? Aziz Müslüman Batı'da kardeşlerim, göresen İmam Hüseyin Azerbaycan'da olsaydı bu zalim rejime münasibetle hansı mevkide olardı? O Hazret'e karşı bu rejim neler ederdi? O zaman bizler bu Hazret'e mübarizde meydanda müdafiye ederdik mi? Evet, tarihin bütün dövrlerinde İmam Hüseyin'in Aşura Meşrebi'nin davamcıları o Hazret'in özü tek. Zalim rejimlerin zulüm siyasetine karşı gerçekten mübarizde parlar. Bu bakımından Azerbaycan hakimiyyatının zulüm ve haksızlıklara barışmayan insanlara karşı el attığı gaddarlık dövrümüzde Yezid hakimiyyatının insanlara karşı cinayetlerin teşkilatlanmasıdır. Yezid hakimiyyeti İmam Hüseyin'in şerefli ve kefiyetli mübarizesini dözmeyerek aşure faziyesi bıraktığı kimi zamanımızda da Azerbaycan hakimiyyeti İmam Hüseyin'in şerefli yoluna izniyle giden arzularının mübarizesine dözmeyerek Nardaran faziyesini bıraktı. Evet, bizim bu hadiselere münasibetimiz Hazreti Ali'nin kahramanıdır. Aşura Meşrebi'nin menevi üçünü sinirlerinde taşıyan Hazreti Zeynep-i Kübra'nın Kerbala'ya, Kerbala Ahmet dediği sözlerdir. Ne demişti azametli kadın? Bu kadın buyururdu, Kerbala'da güzellikten başka bir şey görmedi. Bu yolun devamcısı olarak biz de eminlikle diyebiliriz ki Nardaran'da güzellikten başka bir şey görmedi. Aziz halkım, İmam Hüseyin Meşrebi'nin azameti ondadır ki onu hansısa mezhep veya dinle mehdulaşma mümkün değil. Eksine, en nezif ideyaları özünde taşıyan Aşura Meşrebi, değil Müslümanların azadlığı mübarizesine bile büyük gösterebilir. 20. asrın evvellerinde İngiltere'nin müstemleşisi altında inleyen Hindistan halkı çok aznazaklı bir durumdaydı. Tesadüf edin, 100 bin İngiliz, 300 milyonluk Hindistan halkını esaret altında sakladı. Bu esaretin esas sebebi oydu ki, Hindistan halkı İngilizlerin zalim idaresine karşı toplu şekilde direnç gösterebilmedi. Məhz belə bir məqamda insanın böyük oğlu, dahi inqilabçı Mahatma Gandhi xalqının xilaskarı, yol gösteren olarak meydana çıktı. O böyük şəxsiyyət anlayırdı ki, bu çətin mübarizədə xalqının əsarətdən xilas olub azadlığa qovuşması üçün böyük bir inqilabçı nümunəsinə ehtiyac var. Ona görə də o müdür şəxsiyyət xalqına belə müraciət etdi. Əgər bu əsarətdən xilas olub azad, demokratik insan dövləti qurmaq istəyirsinizsə, onda gələk İmam Hüseyin şəxsiyyətini bu mübarizədə özünüzdə örnək seçəsiniz. Mahatma Gandhi xalqına deyildi. Təhlükə ilə qarşılaşdığında sən kimi davranan adam qorxaqdır. Əziz vətəndaşlar, indi aydındır ki, Azərbaycan hakimiyyəti niyə aşağı dəyərlərinə qarşı belə amansız mübarizə aparır? Qara bayraqlara, dini şüarlara qoyduğu qadara, xüsusilə aşağı günü insanların din, açıq və kütləvi şəkildə öz dini ayinlərini küçə və meydana keçirməsi mane olur. Çünki rejim bizləri Gandhinin təbirində desək, korkak insan kimi görmək istəyir. Aşura Meşrebi isə bizlərə zülmə qarşı mübarizədə aslanlar kimi dirəniş göstərməyə təslim olmamağa çalışır. Siz də Qarabağımızda erməni vandalların əlindən hakimiyyətin çirkin yaramaz siyasətinə qarşı etiraz etməkdən qorxub insan kimi qaçıb canını qurmaq istəyənlər xilas edəcək, yoxsa İmam Hüseyin Meşrebinin tərbiyə alıb aslanlar kimi dirəniş göstərənlər. Hamınızı zülmə qarşı dil mübarizəmizdə birləşməyə, haqqın yanında yaramağa çağırırlar. Əziz xalqım, əgər istəyirsə ki, hüquqi, qanunların şah olduğu,
Şahın kanunu olmadı bir cəmiyyətdə yaşayan. O zaman gerek bu böyük məqsədə qoşmaq üçün İmam Hüseyin üçün böyük şəxsiyyətinin mübarizəsini öz həyat anlamında sevdir. Bu çətin günlərdə və müqəddəs Məhərrəm ayında İmam Hüseyin şəhidlik məktəbinin müqəddəs dəyərini öz düşüncə və əməllərində yaşatmaq, ölkəmizdə zülm və haqsızlıqlara qarşısında aktiv siyasi proseslərə qoşulmaq, milli vəhdət şəklində ölkəmizi haqq etdiyi xoş gələcəyə qovuşdurmaq işinə öz töhfəmizi vermək hər birimizin müqəddəs vəzifəsidir. Sizi bu yolda bir yol bütün firqə maraqlarını, ideoloji fərqliliklər, dünya görüşü, müxtəliflərini bir kənara qoyub zülmə qarşı din mübarizəmizdə birləşməyə, haqqın yanında yer almağa çağırırıq. Sonda sizlərdən bir xahiş və istəyim var. Edəcəyim dualara səmimi qəlbdən amin deyəsiniz. Allahım, xalqımızı, dövlətimizi bu hakimiyyətin şərrindən və kənar qüvvələrin fitnə fəsadından hifz elə. İşğalda olan Qarabağımızı tez bir zamanda azad etməkdə bizə yardım et. Dünyada ədalətin başqa bir məclisə çevirməyin. Mən indi sizin çıxışınızı dayandırıcıyam. Sizə söz verilir çıxış eləməyə. Zabun sözdə iştirak eləməyəm. Mən sizə tövsiyə edədim, müraciət edədim, bildirdim. Yəni, qanunları, məhkəmə qaydalarına rəyət edin. Bitirdiniz sözünüzü, qalib ağır. Yekunlaşdırırız. Artıq çox vaxtı sizə vermişik, bütün sözdən. Hər şeyi təhlil edədiniz, hər şeyi bütün tarixdan da danışdınız. O maddələrlə siz danışmırsınız. Siz tarixi gedirsiniz, bilirsiniz, bilirsiniz. Haradasa başqa yerdə bunları oturub dinləmək maraqlıdır. Amma məhkəmədə bu son sözdə başqa məna var. Mən xarş edirəm, tövsiyə edirəm, yekunlaşdırırız. Mən istərdim, çünki mənə bu hakimin də tövsiyə elədi ki, maddələr uğrunda danışırsın. Bu kitabdan istəyirəm ki, sindikədə oxuyun. Çünki hamımız eşitmişdir bu kitab haqqında, kitabçı haqqında. Və bu kitabçıya görə mən ömürlük həbs cəzası verdim, istəndim. Və inanmam ki, verəcəkdir. Mən istəyirəm bunu oxuyun, içindən bir əsr nələr yazdım. Vəfalı dostlarım, vaxt Hüseyin aşiqlərinin yumru tədbirləşmək vaxtıdır. Tabii var. Gel o zaman bütün o kitapçanı burada okuyun. Sürekli kitapçanı. Sakin kitapta karşı edin sakin diyorsun. Bana bak, bunu size göstereyim. 3 verekten 5 verekten ibaret. Yok ben başa düşünüyorum. Biz de bu çıkışımızı okuduk, müracaatimizi okuduk. Bir söz dinledik. Bir tasadan bunu alıştık. Kulasasını verirsiniz sözümüzü dinledik. Kulasasını verirsiniz, bu da kulasadır. Çünkü ben diyorum, bana bak. Aslında bu iş bu okuma. Aslında tahkikat durumda okumalıydı. Mən bunu oxumalıydım, siz deməliyiniz şansiyonu təsdiq edin. Bu oxunmadı nə qədər, mən son çıxışımda özüm oxuyam ki... Hayır, bağırır, siz çıxışınızda, məhkəmədə verdiyiniz çıxışınızda bildirdiniz ki, sizin o kitaba heç bir adiyyətiniz yoxdur. Sizin ona adiyyətiniz olmadığı halda nə suallar verirsiniz sizə ki, bunu təsdiq edirsiniz də yox. Siz dediniz ki, sizə aid deyil. Ayn olmayan şeyin sizinki burada təhlil edin. Niyə görəcəm? Sana bak, niyə görəcəm? Bildirdiniz də. Çünki prokurorluğu Qarabağ Nəsir müəllim, siz də belə qəbul edirsiniz, bax ki, bana aid deyil. Həm Nəsir müəllim, mənə ömürlü istəyəndə bu müraciətnaməyə istinad edir. Dedi ki, müraciətnamə kitabda onun. Həm də siz özünüz, yəni tam yəqin inanırsınız da mənim dövmüş atmış. Siz inanırsınız buna, mənim dövmüş atmış. Ona qədər mən oxuyuram. Və iddiam bununla bağlı, mən bunu oxumalıyam mı? Yəni, mən demirəm onu indi. Öz sözünüzlə o kitab barəsində fikirlərimizi bildirir. Mən kitabın məhkumunda bəzi... Oxumama ona ehtiyac yox. Sənə bak ki, bəzi fikirlər var, mən burada təsdiq edirəm. Bəzi kitablar var ki, mənim fikirlərimə iqtibas olunur. Facebookda, sosial şəbəkədə olan fikirlərimlə, medium olan fikirlərimlə iqtibas olunur, götürülür. O yerləri mən oxuyacağım. Deyəcəm, bu fikirlər mənim fikrimdir, bu fikirlər mənim fikrim deyil. Siz hansı fikirlə razı deyilsiniz, onu deyilsiniz. Bütün kitabı oxuyun deyilsiniz. Yaxşı, yox, kitabı. Vəfalı dostlarım, vaxt Hüseyin aşiqlərinin yumru tədbirləri... Onu da rəqbəsi deyilən. Tam arasından bunu okuyup bir şehirle inşallah işimi tamamlayacağız.
Çatıda yazdı. Vətalı dostlarım. Vaxt Hüseyin aşiklərini yumruq tədbirləşməyə baxdı. Zalimları məhv edərək, məzunların haqqını məzuna qaytarmaq, oğlu İlham Əliyev və tayfasının yedir hissəsi olanlarının zülfünə son vermək baxdı. İman nurumuzun aydınlanmasına mani olan qaranlıq qulupların dağıtılarak şeytan təsirçisi bu rejimə dur demək baxdı. Bildiyiniz kimi, bu murdar yezidlər məni iki dəfə şərləyərək həbs etsələr də əqidəmdən, haqq bildiyim yoldan döndərə bilmədi. İndi azadlığa çıxmağıma baxmayaraq içimdə çox böyük narahatçılıq var. Bu haramzadələrin biz möminlərə etdiklərini gördükdə kiçik zindandan çıxıb böyük zindana düşdüyümü anlayıram. Nardaranda baş verənlər, kitabçılar, Nardaranda baş verənlər məscidlərdə xütbələrə mane törədilməsi, azanın qadağan edilməsi, bazılarımızın namusu olan hicabın qadağan edilməsi, Elçin Qasımlıya, Elman Ağazadəyə və digər qardaşımıza edilən zülümlər. Təsəvvür edin, bu kitabça yazıb 26 növ razısı olmamışdan qabaq Elman Ağayı Ağazadə, Elman Ağazadə. Ümumiyyətlə, ona heç bir şəndə olmuyor. Elman Ağazı 26 növ razısı düşəndə zülm edinlər. Elçin Qasımlıya isə təsəvvür edin. Elçin Qasımlıya 5 növbürda işkəndə verirlər. Və Elçin Qasımlı evindən də bu şartdan çıxardırlar. Və burada Elçin Qasımlı zülm barəsini yazdı. Əslində, əgər bu kitabca bizim olsaydı, hicab qadağan edilməsindən sonra biz başda neçə illərdir məhbus həyatı yaşayan, adım Özü Səmədovu deyərdir, adı Abdül Süleymanov deyərdir, Şeyh Xəramili deyərdir, Hacınzadı deyərdir və digər vicdan məhbuslarının onlar adlarınca gəldi. Və digər qardaşlarımıza edilən zülümlər əvəzində haramçılığın və fahişəliyin tərənnümü qorxumətin İslam düşməni olduğunun Allaha deyil, şeytana ibadət etdiyinin bariz nümunəsidir. Mən bu fikirlə razılaşıram. Yəni Allaha deyil, şeytana ibadət etdiyinin bariz nümunəsidir. Yəni bu hakimiyyətin mən İslam düşməni olduğuna dağılır. Biz bu zalim rejimin haqqa, imana gəlməsi, İslama qayıtması üçün illərdir dinc yolla mübarizə apardıq. Lakin səsimiz eşidilmədi, özümüz isə əzildik. Bura qədər qayıtdır. Atlar. Ey əqidə yoldaşları! Quranda deyilir ki, fitnə aradan qalxana qədər və din tamamilə Allah həsr edilənədək onlarla vuruşun. Və ya sizin xoşunuza gəlməsələr, cihad sizə vacib edildi. Ola bilsin ki, sevmədiyiniz bir şey sizin üçün xeyirli, sevdiğiniz şey ise zararlı olsun. Allah bilir, siz ise bunu bilmirsiniz. Fəqərin sözü üçün olsun. Bu səbəbdən sizi ayağa qalxmağa, Allah'ın dünyasında Allah'ın dediği olana kadar mübarizə aparmağa, bu fitnəyə son qoyaraq eşidilməyən səsimizi meydanlarda qılınzla eşitdirməyə, təsəvvür edin qılınzdan da qılınzla eşitdirməyə, İslam'a qalxan əli kəsməyə çağırıram. Allah'ın zülmün evini dağıtması yaxındır əldə. Buna tam təsdiq edirəm. Və Allah həmin evi qəlbində Allah sevgisi olan, qəlbi imanla dolu olan sizlərin, Hüseyincilərin əli ilə dağıtacaqdır. Bu yolda ölmək şərəf, öldürmək isə savab. Bu öldürmək məsələsində aidiyyatı yox. Ölməyə razıyıq, amma öldürmürük. Biz dirildirik. Biz əl uzadırıq. İnsanları xilas eləmək üçün var. Bilin ki, tökülən qanınız Hüseyin ilə birlikdə şəhid olanların müqəddəs qanına qoşulacaq. Tükəcəyiniz qanlar isə ölkəmizi örtən murdarlıq çirkabını yumağa xidmət edəcəkdir. Əslində, burada mən nəyə toxunmaq istəyirəm? Nardaran hadisəsində 6 nəfər dünyasında qətl edildi. Gördü, məlumdur şəhid qardaşlar. Əslində, onların polis əməkdaşları öz dostlarını vurub qətl edilməli. Söz seçilmiş, diqqət edin. Mən buradan İsmailın, Buqarın valideynlərinə salam göndərirəm. Onlara başsağlığı verirəm və deyirəm, bir gün olduğunuz təhqiq cinayətkarı aşağı çıxacaq. Onda siz bu məhkəmələrini gəlib oturacaq. Təsəvvür edin, onlar kimlərdir, kimləri seçirlər. Çox maraqlıdır. Həmin o iki dənə polis, dindar, yoldaşının başı bağlı, İslamcı, Kərbalaya getmiş bir şəxslərdir. Onları qətl edirlər. Seçirlər onları. Təsəvvür, burada İslamcıları qətl edir. İnancı insanları öldürür. Mən inanıram ki, ölkəni örtən murdarlıq zikabını yumağa xidmət edəcəkdir. Bəli, bu qanunlar, bizim qanunlarımız
Buna hizmet etsen. Bizim kanlar. Biz göçmüyoruz. Tamam. Kovmayın. Ne de ki mükaddeslerimiz kovma. Geri çekilmeyin. Ne de ki mükaddeslerimiz geri çekilmedi. Eğilmeyin. Ne de ki mükaddeslerimiz eğilmedi. Sizi ezmek isteyenleri siz ezin. Vurmak isteyenleri siz vurun. Yolumuz hak yoludur. Peygamberimizin yoludur. Ehl-i Beyt'in yoludur. Haklı mübarizemiz de ya bu çirşabı temizleyecek ya da Allahsızlıkla barışmayarak İmam Hüseyin ve taraftarları kimi şehitlik zirvesine yükselecek. Zilletle yaşamaktansa izzetle ölmek daha şerefsiz var. Bir buna ne kadar bizim çıkışlardan bazımıza iktibas edildiler, öz hakimiyetler hakkında neler yaptı? Ben artık dediğim kimi, Sirem kimi tamamlayayım ve yine de hamdına teşekkür ederim. Bu bir Azerbaycan'ın kanlı tarihidir. Bu aslında məhkəmə deyil. Bu bir məktəb bizim için. Sadece bu məhkəmə prosesində həmin o müqəddəs dəyərlərin qorunmasına aparılan bir yoldur bizim için. Bu müqəddəs yok. Və ona görə də Azərbaycan xalqını ayıb olmağa, düşmənini sarılmağa dəyərdir. Və sonda sözümü Azərbaycanın dahi şairi, inqilabçı şairi Məhəmməd Hüseyin Şəhriyarın fikirlərlə, şeirlərə tanımlanır. Ya Rəb, nədir bir bu qədər ürəkləri qan etməyin? Qolu bağlı qalacaqdır haçar adam Azərbaycan. Övladların haçağa dək yad ellərdə dolaşacaq. Əl ələ ver, üsyan ilə oyan, oyan Azərbaycan. Bəssir ayrılıq odundan kül ələndi başımıza. Dur əyağa, ya azad ol, ya alışyan Azərbaycan. Təşkil!